28 aprel 2020-ci il tarixdə 20-ci əsr Azərbaycan tarixinin görkəmli simalarından olan Zərfə xanım Əliyevanın anadan olmasının 97-ci il dönümü tamam olur. Tibb biliminə əvəz olunmaz töhfələr vermiş oftalmoloq alim Zərfə xanım Əliyeva 28 aprel 1923-cü ildə Naxçıvanın Şahtaxtı kəndində görkəmli dövlət xadimi Əziz Əliyevin ailəsində dünyaya göz açıb. 1932-42-ci illərdə orta məktəbdə təhsil alıb, 49-50-ci illərdə Azərbaycan Elmi Tədqiqat Oftalmologiya İnstitutunda elmi işçi, 1969-cu ildən isə Əziz Əliyev adına Azərbaycan Həkimləri Təkmilləşdirmə İnstitutunda göz xəstəlikləri kafedrasının dosenti, professor, 1982-85-ci illərdə görmə orqanlarının peşə paltologiyası laboratoriyasının müdürü, oftalmologiya kafedrasının müdürü vəzifələrində çalışmışdır. Azərbaycan Elmlər Akademiyasının Fizologiya İnstitutunda görmə orqanının peşə paltologiyasının öyrənilməsi üzrə ixtisaslaşdırılmış elmi tədqiqat laboratoriyasında az intensivli zəhərli istehsal sahələrində görmə orqanına fizoloji, klinik histoloji mexanizmlərin təsirinin öyrənməsi üzrə bir sıra qiymətli tədqiqatlar aparmışdı. Tibb elminə aid bir sıra kitabların müəllifidir. Elə insanlar var ki, onların ömür yolu daim xatırlanır. Çünki onlar öz xalqına tükənməz bir xəzinə bəxş edir. Zərfə xanım məhz belə insanlardan idi. O, Azərbaycan oftalmologiya elminin inkişafında əvəzsiz xidmətlərə malik olan bir insandır. Akademik Zərfə xanım həm də görkəmli ictimai xadim idi. O, keçmiş SSSR Sülhü Müdafiə Komitəsinin üzvü, Azərbaycan Sülhü Müdafiə Komitəsi sədrinin müavini, Ümumittifaq Bilik Cəmiyyətinin İdarə Heyətinin Ümumittifaq Oftalmoloqlar Elmi Cəmiyyəti Rəyasət Heyətinin üzvü olmuş, əməkdar elm xadimi Fəxri adına layiq görülmüşdür. Zərfə xanımın fəxri adları, elmi titulları, mükafatları çoxdur. Bu adların hər biri qürur, iftixar mənbəyidir. Ancaq Zərfə xanımın ən gözəl titulu, ən şərəfli adı onu xalqımızın ümumilli lideri Heydər Əliyevin həyat yoldaşı olması, bugün Heydər Əliyev siyasətini layiqincə həyata keçirən, davam etdirən ölkə prezidentimiz İlham Əliyevin anası olmasıdır. Zərifə xanım 1985-ci il aprel ayının 15-də Moskvada vəfat edib. Onun nurlu siması insanların xatirəsində, xalqımızın, qədir bilən xalqımızın xatirəsində əbədi yaşayır və yaşayacaq.